Sualımız belədir xanım, bunlardan hansını seçərdiniz? Sınmamaq üçün əyilməyə, yoxsa əyilməmək üçün sınmağa? Sınmamaq üçün əyilməyə. Mümkünsə biraz ətrafla izah edərdiniz. Necəliyim? Yəni, mənə görə sınmamaq lazımdır, yəni bu qədər. Sınmayın. Əyilməmək üçün elə sınıb bir dəfə yox olmağa dəyər. Bugün sosial şəbəkələrdə bir Azərbaycan gəncinin 10 il müddətinə azadlıqdan məhrum olmağını oxudum və çox pis oldum, pərişan oldum. Və bu haqsızlığa qarşı öz şiddətimi bildirirəm. Sınmamaq üçün əyilmək. Əyilməmək üçün niyə sınmağı seçərdim? Yəni, sınmısan, sonra əyilməlisən də, yəni, nə xüsus var ki? Əyilməyi sınmamaq üçün, əlbəttə ki, hamı sınmamaq üçün çalışır həyatda da. Yəni, ən azından əyilmək sınmaq deyilsə, yəni bu cümlədə sınmaq anlamına gəlmirsə, yəni sınmamaq üçün əyilməyi seçmək olar. Çünki sonda yenə də sınmırsan da, ən azından əyilə bilərsən. Haradasa insan olsa da əyilir, nəyəsə görə, kiməsə görə əyilə bilər. Amma sınmaq fərqlidir yəqin ki, əyilmək də fərqlidir. Əgər əyilmək sınmaq mənasında deyilsə, nəyə görəsə əyilməyi seçə bilərsən. Çünki hər kəs yeri gəndə dünyada hamı əyilir nəyəsə görə. Sınmamaq üçün əyilmək olar. Çünki baxır kimin yanında, çünki bu həyatda elə həyatdır ki, valideynin yanında. Əlməmək üçün, sınmaq istəmək yəni. Sınmaq yox, əlməmək üçün yox. Mənə elə gəlir ki, indi hal-hazır ki, zamanda mənim yəni şəxsi fikrimdir. Təbii ki, heç kəs istəməz ki, qabağındakı adamlar sınsın. Yəqin ki, sınmamaq üçün əyilməyi seçərəm. Eşək cavab. Sınmamaq üçün. Yox, əyilməmək üçün sın. Bilmirəm. Nə bu sistemdə sınmaq istəyirəm, nə də kimisə əyilmərəm. Yəni, məncə eyni şeydir. Kimisə qarşısında əyilsəm, avtomatik onun qarşısında sınacam. Bir nəfərin qarşısında sınmaqdır zaten. Bu Varaskoy tema tərəfdən demirəm. O mənim üçün deyil o temalar, amma hamımızın başa düşdüyü mənada, sistem mənasında mən heç birini seçmərəm. Yəni, getdiyim yolda onların qarşısında əyilməkdənsə, gedəcəm, onlar mənə sındıracaqlar, amma onların tərzində sındıracaqlar da, başa düşdüyün. O artıq mənə üçün sınmaq deyil. Çünki mən öz əqidimdən dönmürəm, öz dediyimdən dönmürəmsə, bu nə sınmaq deyil üçün mənə üçün, nə də əyilmək deyil. Deməli, hər iki səbəbdə mən qələbə qazanırım. Valla, biraz qəliz sualdır. Hələ ki, belə bir şey fikirləşməmişəm. Amma fikirləşsəydim, əyilməmək üçün sınmaq istəyirdim. Əyilməmək üçün sınmaq yəqin ki. Əyilməmək üçün sınmaq. Bir az da olsa ətraflı izah edə bilərdiniz nəyə görə? Nəyə görə? Çünki mənim sındığımı ancaq özüm biləcəm. Və əgər bir insan və yaxud da nəyəsə əyilmək lazım deyilsə, yəni özümü sındırmağa hazıram. Tək ki, həmin insana həmin şeyə əyilməyib. Öz xoşunuzda. 10 ildi çox veriblər. Amma verilməli idi iş. Verilməli idi o iş, hörməsizlik. Nəyə görə? Hörməsizlik. Ulu öndərimiz bizim babamız oldu. Onun heykəli nəyəsə yazmaq məncə düzgündür.